Hər kəsə salam. DİM 20 variant sınaq imtahanından birinci qrup sınaq nömrə 8-in izahına baxırıq. Demək, ilk olaraq bizə alkin verilib. Alkinlərin ümumi formulu CnH2-2-dir. Karbonun kütləsi 12, protonu 6. Hidrogenin isə görürsünüz burada deuterium izotopunu verib 2-1. Neytron tapanda kütlədən proton çıxıb indeksə vururuq. 12-dən 6 çıxanda 6, 6n. Hidrogen də 2-dən 1 çıxırıq 1. 1-i vuranda 2-yə minus 2-yə eləyir 2-yə minus 2. Bərabərdir neytron sayı 30-a. Buradan da n bərabər olur 4-ə. Demək, söhbət C4H6-dan gedir və bu gümüş peroksidin amoniyakda məhlul reaksiya daxil olursa, demək 3 qat rabitəli karbonun hidrogeni olmalıdır ki, orada gümüşlə əvəz etmə reaksiyası geçsin. İndi səhvləri seçməliyik. Sinif arası izomeri butadiyen 1,3-dür. Alkinlər alkadenlərlə sinif arası izomeri əmələ gətirir. Və sinif arası izomeri əmələ gətirmək üçün də karbon sayları eyni olmalıdır. Bunun 4 karbonu varsa, alkində elə 4 karbonu var. Bunlar sinif arası izomeridir. Molekulunda bir metil qrupu var. Burada hidrogenləri də düzəltsək, görəcək ki, burada bir dənə metil radikal var. O da CH3-dür. Su ilə butanonu əmələ gətirir. Demək, alkinlərdən yalnız asetlin hidratlaşması zamanı aldehid yaranır, amma digər alkinlər hidratlaşan zaman isə keton əmələ gəlir. Burada da biz bunun üzərinə su gəlsək, buradan keton alınır, yəni butanon. 1 molu 1 mol bromla 1,2 dibrom buten əmələ gətirər. Buten 1 əmələ gətirər. CH, CH2, CH3. 1 mol brom gəlsək, bu gələcək 3 qat rabitəyə birləşir, 3 qat 2 qat olur. Bromların hərəsi 1, karbona birləşir. Bu olur, demək, 1,2 dibrom, buten 1. Bu da doğrudur. 2 sigma rabitə sp, sp3-ün sp3 hibrid orbitaların örtülməsinə yaranır. Burada sp-nin sp3, bu sp-dir, bu sp-dir, bu sp3-dür. Və sp-nin sp3 örtməsində bir dənə sigma rabitə var. Ona görə səhv olan olacaq Y variantı. Benzol və tolol. Benzolun formulu C6H6. Tolol isə C6H5CH3. Aromatik karbohidrogen izomeri yoxdur. Burada izomeri olmayan olacaq ikisinin də əslində. İzomerləri yoxdur. Oksigenlə reaksiyası istilik effekti maddənin yanma istiliyinə bərabərdir. Hər ikisinin yanma tənliyini yazaq. C6H6 plus O2. Alınır karbon qazı su. Bura 6 karbon, bura 3. 18-i üzərinə 3 gəlsə 21-i də 2-yə bölsək 10,5. İndi 1 mol üçün hesablayırıq deyə kəsir nə yazaq? Dolulda CH8. Bura 7 yazaq, bura 4. Dəfə 2, 14, üstə 4, 18, 2 bölündə 9. İndi oksigenlə reaksiyasındakı istilik effekti maddənin yanma istiliyinə bərabərdir. Hər ikisinin istilik effekti Q-dür, müsbət Q, çünki yanma reaksiyasıdır. Və biz burada yanma istiliyini tapsaq, istilik effektini yanan maddənin əmsalına böləcək, yəni 1-ə. Hər ikisində də elə Q-yə bərabər olar. Amma əslində bunu tam ədədə gətirsək daha doğru olar. Ona görə hər tərəfi 2-yə vuraq. Bu olsun 21. Bu olar 12. Bu da 6. Onda bunun istilik effekti Q olsa yanma istiliyi olacaq Q böl 2. Amma bunun 1 mol üçün elə tam ədədlər alınır. Yanma istiliyi olacaq Q böl yanan maddənin, yəni hər 8-in əmsalına böləndə qalır Q. Ona görə bu uyğun gələcək tolol ikincisi. Sonra kalipermanqanat məhlulu ilə oksidləşmir. Benzol. Molekulunda bütün karbon atomları ikilidir. Bu olacaq benzol. Olur D variantı. Sonra üçüncü sual. Hansı reaksiyalardan alkin alınır? Buradan asetlin alınır. Buna sinklə təsir göstərsə, demək buradan alınır alkin. Buna sinklə təsir göstərsək, buradan alınacaq artıq alkin. Daha doğrusu, buradan sikloalkan alınır.
1-dən 3-dədir. Ona görə tsikl alkan alınır. Burada isə dihalogenlərə kalium hidroksid spirtdə məhluluna təsir göstərir. Əgər eyni karbona birləşibsə, buradan alkin alınır. Yəni alkin alınır, 1-dən 4 olur. B variantı. 4-də. Alkin molekulunda neutron sayı. Karbon 12, 6, hidrogen 1, 1. 12-dən 6 çıxırıq 6, 6 N. Hidrogen neytronu 0-dır. Bərabər 24, N bərabərdir 4-ə. Natriumun amonyakda məhlullər reaksiya daxil olmur. Bizə 4 karbonu olanlar lazımdır. Butin 1, butin 2 yazaq. Əgər natriumun amonyakda məhlullər reaksiya daxil olmursa, onda 3 qat rabitənin yanında hidrogen yoxdur ki, daxil ola bilmir, əvəz eləyə bilmir. Bu da olur butin 2. Y variantı. Propin və kumol üçün ortaq olanlar. Propin C3H4, kumol izopropil benzol. Yəni bir yerə yıxsaq C9 H12. Karbonun kütlə payı. Karbonun kütlə payı hesablasaq burada 36 böl neçəsində bunu hesablamamıza ehtiyac yoxdur. Baxın, burada 9-dan 12-ni biz 3-ə ixtisar aparsaq qalır C3H4. Elə baxırsınız, ixtisar eləyəndə sadə belə deyək də formullara uyğun gəlir. Əgər formul uyğun gəlirsə, demək karbon kütlə payını tapsaq eyni ədəd eləyər. Bu ümumi olar. Karbon atomların hibridləşmə vəziyyəti. Propində sp, sp, sp3. Yəni bunda sp var, sp3 var. Amma hibridləşmə vəziyyətindən söhbət gedir. Kumolda isə sp2 və sp3 var. Yəni eyni deyil. Molekulunda birli karbon atomların sayı. Bu birlidir, bu ikilidir, bu birlidir. Burada 2 dənə birlisi var. Burada birlilər yalnız bu ikisidir. Burada da 2 dənə birli var. 2 dənə birli. Bu da ortaq xüsusiyyətdir. Ümumi formulu biri C3H4-dür. Digər isə C9H12-dir. Yəni bu ixtisar eləyəndə bu formula sala bilir. Amma bu deməkdir ki, kumol formulu C3H4-dür. Onun formulu C9H12-dir. Ümumi formulu deyəndə də propin alkinlərə aiddir. CnH2-2. Kumol isə benzolun homologudur. CnH2-6 ümumi formuluna uyğun gəlir. Ona görə uyğun olan C variantı. Demək, stirolun yandırılmasından söhbət gedir. Stirol C8H8-dir. Alınır karbon qazı və su. Bura 8 atsaq, bura 4. Burada 10 yazırıq, düzəlir. Deyil, neçə qram stirolu 560 litr havada tam yandırmaq olar. Demək, bizə deyir ki, havada oksigen həcm payı 20%. 560 litr havada. Nə qədər oksigen var bilmirik. Amma 100 litr havada 20%. Buradan da x bərabər olur 112. Demək, 112 litr oksigen var. Əgər 112 litr oksigen nə qədər stirolun yanmasından alınır bilmirik, x qram. Amma əmsallaşdırımda baxırıq 10 mol, yəni 10 vur 22 onda 4 litr oksigen olanda neçə qram stirol reaksiya daxil olur? Emeri 104. Buradan da x-i hesablasaq 52 olacaq. A variantı. Sonra 7. Tolol və stirol üçün ümumi olan nədir? Tolol C7H8. Stirol C8H8. 1 molun yanmasından 4 mol su alınır. Hər ikisini yandıran zaman hidrogenlərin sayını bərabərləşdiririk. Həqiqətən də 4 mol su alınır. Olacaq A variantı. X maddəsi üçün hansı ifadə doğrudur? Bu asetleinin dimerləşməsi. Dimerləşməsi zamanı vinil asetlein, yəni C4H4 alınır. Asetleinin quruluşunu biz çəksək, burada həm 3 qat, həm 2 qat var. CH2H. 18 hibrid orbitalı var. SP2 hibrid orbitalı, SP2 hibrid orbitalı, SP2. 3, SP2, 3. Cəmi olacaq 10 dənə. Bu səhvdir.
Adi şəraitdə bromu su rəngsizləşdirmirmi? Xeyr, rəngsizləşdirir. 1 mol maksimum 2 mol xlor birləşdirir. Demək, bunun 2 qat hissəsi 1 mol xlor, 3 qat hissəsi isə 2 mol xlor birləşdirər tam doymuş hala keçmək üçün. Yəni cəmi 3 mol xlor birləşdirir. Bu səhvdir. 1 mol H xlor ilə xlorpren əmələ gətirir. Biz bunun üzərinə H xlor gəlsək, 3 qat rabitə yanında hidrogen gəlir. Hidrogeni çox olanı olur CH2. 3 qat keçir artıq 2 qata. Xlor da gəlir, tək karbona birləşir. Yəni hidrogeni az olanı. Buradan da alınır xlorpren. D variantı doğrudur. 9. Benzolun tam yanmasından bu qədər karbon qazı alınmışsa, amma benzolun homoloqundan söhbət gedir. Aha, CnH2-6. Yanan zaman M mol karbon qazı alınır. Bunun emeri 14N-6, bu da 44N. Amma molla deyirsə karbon qazını M mol. 36,8 qramından isə 2,8 mol karbon qazı alınır. 36,8 M bərabərdir. 14'ü vursaq 2,8'e. 39,2 N çıxılsın. 2,8'i vururuq 6'ya. 16,8. 39,2'den 36,8 2,4 N də bərabər olur 7'ye. Bizdən də karbon atomları sayını istəyir. O da olur 7. Onda maddənin adı. Demək, bu benzol həlqəsidir. Benzol həlqəsinə birləşən radikalımız bu izobutil radikaldır. Oxuyanda da izobutil benzol şəklində oxuyuruq. C variantı. 11. 61 qram 1,4 dibrom 2 metil pentanın natriumla reaksiyasından alınan maddə və kütləsi. Pentan deyirsə, əsas zəncirdə 5 karbonum var. 1 ilə 4-də brom var. 2'də də metil var. Hidrogenlərdə düzəldirəm. H, H2, H, H3. Bunun üzərinə natrium gəlir. Natrium bromları götürür və halogenlər 1-ci, 3-cü karbondadırsa, demək buradan, daha doğrusu 1 ilə 4-dədir, yəni nömrələsək. 1, 2, 3, 4, 5. 1 ilə 4-dədirsə alınacaq siklobutan. Yəni CH2, sonra CH gəlir, görürsünüz ikinci karbon. Üçüncü karbon CH2. Dördüncü karbonda CH. Sonra baxırıq ki, ikinci karbonda CH3'dən var, onu birləşdirir. Dördüncü karbonda CH3 var, onu da birləşdirir. Belə. Bir də natrium brom çıxır. Əmsallaşdıranlar bura 2, bura 2 atırıq, düzəlir. Demək, 61 qram bu maddəmiz reaksiyadan alınan maddənin kütləsi X. İndi biz bu birinci birləşmənin emerini hesablamalıyıq. Demək, ilkin maddəmizin emeri 244'dür. Ondan alınıb bunun adı olur 1,3 dimetil siklobutan. Yəni bir yerə yıxsaq C6H12 formuludur ki, onun da emeri 84 edir. Buradan da X bərabər olacaq 21'e. Və həmçinin bizdən bu maddənin adını da istəyirmiş. 1,3 dimetil siklobutan olacaq A variantı. Sonra 12. Hansı reaksiyadan heksaxlor benzol alınır? Benzol xlorla reaksiyası bilir ki, alüminium və dəmir xlor üçündən əvəz etmə reaksiyası, amma işıq şüalarının təsiri altında birləşmə reaksiyası gedir və heksaxlor benzol alüminiumla reaksiya zamanı alınır. C6 xlor 6 alınır. Burada bu da heksaxlor benzoldur. Sonra 13. Butadiyen stirol kauçukun elementar halqasında karbon atomları sayını müəyyən edin. Butadiyen stirol kauçuku belə yazılır. Stirolu yazırıq, polimerləşməsindən alınır. CH2. Sonra bu hissəsini də butadiyen hissəsini birləşdiririk. CH2. Elementar halqasında karbon atomlarının
Yəni bütün karbonları sayırıq. Benzol halqasında 6 dənə, 7, 8, 9, 10, 11, 12 dənə olacaq C variantı. Demək, asetilinin kalipermanqanat iştirakında oksidləşməsindən asetilenlə alınır oksalator COH, COH. Yəni C2, H2, O4. İndi karbon atomu burada. X deyək, buna müsbət 1, 2x plus 2 bərabərdir 0, x bərabər olur -1. Asetilində -1-dir. Burada da karbonun x deyək, bu müsbət 1, bu da -2. 2x plus 2 minus 8 bərabərdir 0, x də bərabər olacaq müsbət 3-ə. Yəni karbon -1-dən müsbət 3-ə keçdi. D variantı. Hansı ifadələr stirol üçün doğrudur? 1 molunun yanmasında 8 mol karbon qazı alınır. Stirol C8H8-dir. Karbon sayı qədər karbon qazı ayrılır. Molekulda bütün karbon atomları sp2 hibrid halındadır. Bəli, stirolda bütün karbonlar sp2-dir. Çünki onun quruluşunu çəkilib belə. Benzol həlqəsində bütün karbonlar sp2-dir. Bir də buradan vinil radikalı, burada da karbonlar sp2-dir. Sonra adi şəraitdə bromu suyu rəngsizləşdirmirmi? Xeyr, rəngsizləşdirir. Adi şəraitdə bərkdir, xeyr, yanlışdır, mayedir. Alkələşmə reaksiyasının tərlikləri. Alkələşmə reaksiyası, yəni benzol, alkanların monohalogeni törəmələri, məsələn, alkenlərlə reaksiya daxil olması olur. Alkilləşmə reaksiyası. İkinci reaksiya hidrogenləşmədir. Dördüncü reaksiyada benzolun alınma reaksiyasıdır. 17. Asetilen, butin 2. Gümüş piroksin amonyakda məhlul ilə asetilin reaksiya daxil olacaq. Çünki o alkinlər gümüş piroksidin amonyakda məhlul ilə reaksiyaya daxil olar ki, 3 qat rabitə yanındakı karbonlarda hidrogen olmuş olsun və biz bunu asetilində gördük. Hidrogenlərin hər ikisi əvəz olunur, yerinə gümüş gəlir və su ayrılır burada. Digərisi reaksiya daxil olmur. 0,6 mol qarışıqdır. X budur, Y budur. İlkin qarışığımız 0,6 moldur. Və 0,2 mol çöküntü alınır. Çöküntümüz də budur. Gümüşün çöküntüsü. Demək, 1 mol asetilindən 1 mol çöküntü alınır. Bəs onda 0,2-sindən neçə mol asetilin? 0,2 mol çöküntü ayrılanda nə qədər asetilin reaksiya daxil olur? X. Buradan da X bərabər olur. 0,2. X 0,2 idisə, onda Y olur 0,4. Demək, ilkin qarışıqda 0,2 mol asetilin, 0,4 mol da butin 2 var imiş. Bunu kütləsini hesablamalıyıq. Burada 0,2-ni vururuq 26-ya, üstə gəl. 0,4-ü vururuq 54-ə. Bu da eləyir 26,8 qram A variantı. 18-də benzol və siklopentan üçün ümumi olan nədir? Molekulunda sigma rabitələrin sayı. Benzol C6H6, siklopentan C5H10. Qapalı quruluşlu maddələrdir. Ümumi atom sayı sigma rabitə bərabərdir. Burada 12, burada da 15-dir, uyğun gəlmir. Hidrogenlərin sayı birində 6, birində 10. 1 molunun maksimum 3 mol hidrogen birləşdirə bilməsi. Siklopentan çox zəif hidrogenlər reaksiya daxil olur. Amma benzol 3 mol hidrogen birləşdirir. C6H12 ola bilir. Bu da ümumi deyil. Karbon atomlarının oksidaşma dərəcəsi C6H6-da. Karbonu X deyə bu müsbət 1. 6x plus 6 bərabərdir 0, x bərabərdir -1. C5H10-da müsbət 1x. 5x plus 10 bərabərdir 0, x bərabərdir -2. Bunlar da fərqli oldu. Molekulda bütün karbonların ikili olması. Bəli, benzolda da hər karbon 2 karbonla əlaqəlidir. Siklopentanda da həmçinin hər bir karbon 2 karbonla əlaqəlidir. Bu hər ikisi üçün eyni olur. Alkinin su ilə reaksiyasında üzvü maddə molekulunda polymer sigma rabitələrin sayı necə dəyişir? 19. Alkinin su ilə reaksiyası zamanı. Alkin CnH2 minus 2. Su ilə reaksiya daxil olanda buradan alınır CnH2NO. Demək, alkinlərdən asetileni su ilə reaksiyasının aldehid, digər
alkinlərin suyuna reaksiyasında keton alınır və aldehidin də ketonun da ikisinin də formulu eynidir. Çünki onlar bir-birinə sinif arası izomerdir. İndi burada polyar siqma rabitələrin sayı hidrogenin sayı qədərdir. Burada hidrogenin sayı bir də karbonla oksigenin arasında da bir dənə siqma var. 2n+1. Bu 2n-2 idi. Bu 2n+1'dir. Yəni mən bunun üzərinə 3 gəlsəm 2n+1 alaram. Yəni ki, siqma rabitə sayı 3 vahid artır. 20. 2,5 dibrom heptan. Heptan deyirsə 7 karbon. Düzürəm. 2, 5. Dibrom heptanın natriumla reaksiyası. Natriumla qarşılıqlı təsirdə olanda. 1, 2, 3, 4, 5, 6, 7. Karbonlar 2 ilə 6-dadır. Yəni burada 5 bucaq əmələ gəlir. 5 bucaq əmələ gəldi. Burada həmçinin hidrogenlər düzəltsək. Kənarda qalanlar bu CH3 bura gəlir. Biri də bura. Yəni oxusaq 1, 2 dimetil siklopentan. Yox, daha doğrusu burada heptan deyirdi. 1, 2, 3, 4, 5. Düzəltdik. Burada bromları 2, 5'ə deyir. Mən 2, 6'ya yazmışam. Brom bura. 2 ilə 5'dəsə siklobutan alınır. 4 bucaq. Burada kənarda qalıb CH3 radikalı. 5-ci-dəki bromdan kənarda qalıb CH2, CH3 etil radikalı. Oxusaq, nömrələməni aparıram. 1 metil, 2 etil, siklobutan, B variantı. 21. Vinil asitli. C4H4. 1 molu maksimum 3 mol hidrogen birləşdirir. Tam doymuş halı keçmək üçün. Bu səhvdir. Asitlinin trimerləşməsi yox, dimerləşməsindən alınır. 1 mol H-xlorla reaksiyasında vinil xlorid əmələ gəlir. Yox, vinil xlorid yox, xlorpren əmələ gəlir. Molekulunda 6 sigma rabitə var. Açıq quruluşlarda ümumi atom sayından bir vahid əksik. Yəni 8-dən 1 çıxsam 7 sigması var bunun. 10 hibrid orbitalı var. Vinil asitlinin 2 dənə sp, 2 dənə də sp2 hibrid orbitalı var. 2 vur 2, 4 burada, 2 vur 3, 6 burada. Cəmi 10 hibrid orbitalı var. Y variantı doğrudur. X-i müəyyən edin. Rektifikasiya qazıdır. İndi burada neftin distilləsidir. Ayrılan məhsullar verilmişdir. Burada ayrılan X-i bizdən istəyir. Demək, buradan çıxır benzin, sonra liqrain, sonra kerosin, qazoil, mazut. X-a uyğun gəlir kerosin. C variantı. 23. Benzol C6H6. Bir də tolol C7H8. Kali permanganatla reaksiyaya tolol daxil olur. Buradan alınır C6H5, COOH. Yəni bunu bir yerə yığsaq eləyir C7H6O2. Demək, buradan 24,4 qram turşu alınmışsa ilkin qarışıqda benzolun kütlə payını hesablayın. Demək, ilkin qarışıqda bilmirik neçə mol benzol, neçə mol tolol var. Birini X, birini Y yazaq. Amma bilir ki, ilkin qarışığımız, yəni benzolun kütləsi 78 X plus tolol da 7-ni 12'ye vurub üzərinə 8 gəlsə 92 Y. Bərabərdir 40-a. İndi buradan 24,4 qram turşu alınanda neçə mol tolol reaksiya daxil olur? Y. 1 molundan neçə qram turşu alınır? Bunun emerini hesablasaq 84, 32 və 6. 122 qram turşu alınır. Buradan da tənasüblə Y bərabər olur 0,2. İndi Y-in qiymətini yerinə qoyub X-i tapırıq. 78 X plus 92 vur 0,2 bərabərdir 40-a. 92 vur 0,2 çıxır bölü 78. Ya da ən rahatı burada qramdan getməkdir ki
Belə 122-sindən alınır. Bu 92 qramdır. 24,4-ünə də m bərabər olur 18,4-ə. İlkin qarşılığın 40-ın 18,4 əgər tolu oldusa, yerdə qalan 21,6 qram da benzoldur. İndi bizdən benzolun kütlə payını istəyir. Onda 21,6-nı 40-a bölüb 100-ə vursaq da elər 54%. 24. Polistrol molekulunda hidrogen atomlarını say. Demək, polistrol da olsa, strol da olsa, yəni bu quruluşu çəkmədən sadəcə C8, H8 yazsaq da hidrogenlərin sayı onsuz polimerləşəndə də dəyişmir. İndi 2400 hidrogen olanda polimerləşmə dərəcəsi n-dir. 8 olanda da tutaq ki, bunun polimerləşmə dərəcəsi götürək x-dir. 8x hidrogen olanda da polimerləşmə dərəcəsi olur x. Buradan da x-lər gedir, n də bərabər olur 300-ə. 25. 31,2 qram benzolla 32,7 qram etil bromidin reaksiyasından alınan üzvü maddənin kütləsi. Benzol C6H6 plus etil bromid C2H5 brom alınır. Hidrogen bromid və C6H5 C2H5. Demək, benzol verib 31,2 qram. Bu da 32,7 qramdır. Benzolun emeri 78, C2H5 bromda 109'dur. İndi hər iki başlanğıc maddənin kütləsi veribsə, demək hansınası artıq qala bilər. 31,2-ni 78-ə bölsəm, bu eləyir 0,4. 32,7-ni 109-a bölürəm, eləyir 0,3. Yəni artıq qalan maddəni tapmaq üçün şərtdə veriləni öz emerinə bölürük. Hansı böyük olsa, demək o artıq qalır. Demək, benzol artıq qalır. Mən işləyirəm C2H5 broma görə. Görüm nə qədər üzvü maddə alınır. Emer olur 106. Buna əsasən tapıram ki, M. Buradan da 106-nı vururuq 32,7-yə. Bölürəm 109-a, M bərabər olur 31,8-ə. 26. Kumol izomerlərini müəyyən edin. Kumol izopropil benzoldur. CH, CH3, CH3. İzomer olması üçün biz indi benzolun homoloqunu götürməliyik və karbon sayıları bərabər olmalıdır. Bunun da 9 karbonu var. İzomer olan maddənin də 9 karbonu olmalıdır. Etil benzolda demək 8 karbon var. Ortoksilolda həmçinin 8 karbon var. Propil benzolda. Benzolda 6, propil hissədə 3, cəmi 9 dənə karbon. Benzolda 6, trimetilləyir, üzərinə 3 də gəlirik, eləyir 9. Benzolda yenə 6, trimetilləyir üçün 3 də gəlirik. 3 olduğundan üzərinə 3 gəlirik, 9. Yəni bunlar kumol izomerləridir. Uyğunluğu müəyyən edin. Demək, birinci maddənin adı bu olur izopropil benzol, yəni kumol. B ilə Y uyğun gəlir. Bu olacaq, demək, bu radikalımız ikili butil radikaldır, yəni ikili butil benzol. Bu isə həmçin, yox, bircə saniyə, bu ikili butil benzol A variantıdır. Bu isə izobutil radikaldır, onda olaraq izobutil benzol, yəni C variantı. 28. Alkin natriumun amonyakda məhlulu ilə reaksiya daxil olmuşsa, sxemi tamamlayın. Molekulda polyar kovalent rabitələrin sayı A-dır. Söhbət alkindən gedir. Alkinlərdə də polyar kovalent rabitəsi hidrogen sayına bərabərdir. Yəni 6 polyar kovalent rabitə varsa 6 hidrogen var deməkdir. N bərabər olur 4-ə. İndi bu əgər natriumun amonyakda məhlulu ilə reaksiya daxil olmuşsa, 3 qat rabitəsində 3 qat rabitəli karbonlarda hidrogen yoxdur ki, o metalla əvəz oluna bilmir. Demək, quruluş formulumuz budur. Bu olur birinci. Molekulunda qeyri-polyar kovalent rabitələrin sayı 1, 3'ü də burada 4, 1'i də burada 5. Olacaq 5. Tolol nitrat turşusu reaksiya təliyini yazın və əmsallaşdırın. Tolol C6H5 CH3
CH3 üzərindən nitrat turşusu gəlirik. Alınır buradan 2,4,6 trinitrotoluol. Yəni ikinci, dördüncü, altıncı vəziyyətdə karbonlarda əvəz etmə reaksiyası baş verir. Bir də su ayrılır. İndi bunu əmsallaşdırmalıyıq. Bu birincisi. Demək, toluol 3 molekul nitrat turşusu ilə reaksiya daxil olur. Çünki görürsünüz 3 dənə NO2 var alınan maddələr məhsulda. 3 HNO3 ilə reaksiya daxil olur, alınır. 1 mol 2,4,6 trinitrotoluol, trotil və yaxud da ki tol 3 adı var. Partlayıcı maddədir. 3 molda su ayrılır. Bu da olur ikincinin cavabı. 30. C6H5SOO natrium. Natrium hidroksidlə reaksiyaya daxil olur. Buradan natrium karbonat çıxır. Yerdə qalır C6H6. Bir də natrium 2CO3 ayrılır. Reaksiya tənliyini yazdıq, əmsala ehtiyac yoxdur. Demək, 28 qram C6H5, 28,8 qram C6H5SOO natriumdur. Burada şərtdə verib. Bu zaman görək, neçə qram X qazımız ayrılıb burada. Ya X qaz deyil, buzlu suya daxil olubsa, bu burada benzoldan söhbət gedir. C6H5SOO natriumun emək. Bu 144'dür. Benzolda 78'dir. Buradan da X bərabər olacaq 15/6'ya. Bizdən nəyi soruşur? X maddəsinin həcmini. Və V bərabərdir M böl rho düsturuna əsasən. M-i tapmışıq 15/6, sıxlığı da şərtdə verib 0,8. 15/6-nı da 0,8-də bölsək 19,5 millilitr olacaq. Bu da olur ikincinin cavabı.